aranız kalmıyor. Siz ki o musiki medeniyetini yüksek seviyede ifa edirsiniz. Bir sənətkar kimi sizin hususi yeriniz var ama sizin bir müəllim kimi hususi yeriniz olacak. Teşekkürümüzü bildiririk. Çok sağ olun Qeyri Hanım. Var olasın. Dünyaya beyan etti ki Qarabağ Azərbaycanlı ve Azərbaycan'a düşman tarafından zulüm olur. Ama bir gün hak bərbər olacak ve hoş gün çok yakındadır. Bak bu güzel balaların dualarıyla Qarabağ bizimdir, bizim olacak. Qarabağ bak bizim idi, bizim de yeniden oldu diyecek. Ve o torpağa qədəm koyacak, o torpağı öpecek. Mən hamınıza sonsuz təşəkkür edirəm. Mən tədbirlə bağlı fikirlərimə sevincliyim. Mən istəyirəm ki, bizdən sonra gələcək nəsil keyfiyyətli musiqidən həzz alsın. Keyfiyyətli musiqini anlasın, duysun. Yoxsa rıqqıdı-çıqqıdı mənim zövqüm oxşaya bilməz. Sadəcə ayağım bəlkə də rəqs eləyər. Amma ruhumu, əsas ruhdur, ruhumuzu oxşayaq. Təşəkkür edirəm. Sağ olun. O bütün tarixi faktlar hamısı əsərdə, bu klipdə canlanıb. Çox əhəmiyyətli bir tədbirdir. Televiziya kanalları bu dedikodulardansa, bu heç kəsə lazım olmayan boş boş söhbətlərdə bunları göstərməlidir. Sizə də minnətdaram ki, bunu çəkib göstərdiniz. Sağ olun. Sağ olun. Bizi bu təqdimat belə sabah gecəsində tək qoymadınız. Minnətdaram hamınıza. Sağ olun, uşaqlar. Həmişə belə.